Siz Ramazan üçün niyyət qıldingizmi? Siz rozəngiz aldıdan çin niyyət və məqsəd qıldingizmi? Ramazan ayını kütü alər ikən siz qalbingizdəki məqsəd və sadaqatını tekşirib qördingizmi? Qob kişilər Ramazan ayıya çin niyyətsiz kirədilər. Bu yerdə Ramazan rozəsinin niyyətini nəzərdə tutməyəpmiz? O niyyətini həmmə həm qilədi. Lekin siz rozəni xalis Allahka bölüşü və bu aydəki ibadətlərini sıdqı dildən bəcərişini niyyət qıldingizmi? Sizning Ramazan aydəki xərəcətlərinizni həmmə həm qilədi. Bıraq sizning ruh azuqası üçün təyyərgənliyiniz, nəfsinizni baqləş haqıda fikirləşiniz və mübarək ay davamıda Allah da alaqa yüzlənişiniz yinə faydalı təyyərgərlikdir. Əgər Ramazan ayı rozəsini səmimi təvbə və salih əməllər bilən kütüb arsəngiz, demək siz Ramazandagi zəfərini və onun atasını qolge kirtəsiz, inşəallah. Ramazan ayını kütüb alış üçün qəlbini təyyərləş, onu safləş və ibadətini Allah Ta'alanın özü üçün yinə xalis qılış bilən bolədi. Mən Allahka dinni xalis qılıb, ibadət qılış üçün yinə yubarıldım deyib aytin. Allah sizni və bizni söz və əməldəki ixlaslı və bərcə sadaqatli insanlar səfidə bolışke muvaffaq qılsın.